Hörmətli tamaşaçılar, buraxılışımızın əvvəlində qeyd etdiyimiz kimi Prezident İlham Əliyevin Qırğız Respublikasına səfər proqramı davam edir və bir neçə dəqiqə bundan öncə dövlət başçıları Dostluq Parkının açılışında iştirak ediblər. Dövlət başçısının səfəri ilə bağlı daha ətraflı məlumatı Bişkekə əzam olunmuş əməkdaşımız Ceyhun Əlidən öyrənəcəyik. Buyurun Ceyhun, söz sizdədir. Salam Bakı, axşamınız xeyir günel. Ölkə başçısının Qırğız Respublikasına ilk dövlət səfəri baş tutur. Bugün Prezident İlham Əliyevin rəsmi qarşılanma mərasimindən sonra Azərbaycan-Qırğızistan Dövlətlərarası Şurasının əvvəlcə məhdud, sonra isə geniş tərkibdə ilk iclası keçirildi. Ümumilikdə iki ölkə arasında müxtəlif sahələri əhatə edən 9 sənəd imzalandı. Bundan sonra ölkə başçıları mətbuata birgə bəyanatla çıxış etdi. Ölkə başçılarının mətbuata bəyanatından sonra Azərbaycan və Qırğızistan prezidentləri Azərbaycan-Qırğızistan Dostluq Parkının açılışında iştirak etdilər. Sabah isə Heydər Əliyev adına 20 sayılı məktəb ümumtəhsil gimnaziya tərbiyə kompleksi müəssisəsinin açılış mərasimi keçiriləcək. Sonra isə Nizami Gəncəvi adına 103 sayılı orta təhsil məktəbinin açılış mərasimi baş tutacaq. Hal-hazırda iki ölkə arasında günəl strateji tərəfdaşlıq münasibətləri mövcuddur. Azərbaycan Respublikası və Qırğız Respublikası arasında strateji tərəfdaşlıq haqqında bəyannamə Qırğızistan Prezidenti Sadır Japarovun ölkəmizə rəsmi səfəri zamanı 20 aprel 2022-ci ildə imzalanıb. Bu səfər Azərbaycan Respublikası Prezidentinin Qırğızistana ilk dövlət səfəridir. Bundan öncə Prezident İlham Əliyev Qırğızistana iki işgüzar səfər həyata keçirib. 2016-cı ildə keçirilmiş MDB Dövlət Başçıları Şurasının iclasında və 2018-ci ildə Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının Çolpon Ata şəhərində keçirilmiş 6-cı zirvə görüşündə. Hələ ki bu saata bu qədər, qarşıdakı saatlarda sizə daha ətraflı məlumat verəcəyik. Günel. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizə ən son məlumatları əməkdaşımız Ceyhun Əli çatdırdı.